Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme əccil li veliyyikəl fərəc. Məkasib kitabında qeybət bölümündən 41-ci dərsi oxuyuruq. Və keçən dərsimizdə oxuduq ki, bir neçə yerdə qeybət eləmək icazəlidir. O yerlərin birini oxumuşduq. O şəxs ki, mütəcahir bir fisqdir, aşikar şəkildə günah eləyir, onun qeybətini eləmək olar. Yəni, onun o günahını demək olar. İkinci yer, məzlum zalimin qeybətini eləyə bilər. Əgər bir nəfər digər bir insana zülm eləsə, o məzlum, o zülm olunmuş, o zalimin o günahını, o zülmünü aşkar eləyə bilər. Baxmayaraq ki, zalim istəmir ki, onun elədiyi zülm aşkara çıxsın. Və mərhum Şeyx Murtəza Ənsarinin buna 2 dənə dəlili var. Yəni 2 dənə ayə ilə bu hökmü sabit edir. Ona görə buyurur Əs-Sani, yəni qeybətin istisna olan yerlərinin ikincisi, təzəllümül məzlum, məzlumun, zalimin qeybətinin eləməyidir. Və izharu ma fəalə bihi zalim, məzlum eləyə bilər, zalimin ona elədiyi zülmü izhar eləsin, aşkar eləsin. Və in kana mustatirən bih, baxmayaraq zalim o zülmünü gizlin eləyibdir. İstəmir ki, o zülmü aşkar olsun. Necə? Kəma iza zərəbəhu fil-leylil mazi və şətəməhu. Məsələn, zalim gecə, keçən gecə fərz eləyək, məzlumu döyübdir gecə vaxtı və ona böhtan deyibdir, onu söyübdir, ona zülm eləyibdir, məzlum da səhəri eləyə bilər, bunu aşkar eləsin. Baxmayaraq, zalim bunu gecə vaxtı eləyibdir, gizlin eləyibdir. Burada Allah icazə verir ki, o məzlum, o zalimin gizlin elədiyi o zülmü aşkar eləsin. Av əxəzə maləhu, yaxud gecə vaxtı zalim gəlib məzlumun malın götürüb əlindən zorla alıbdır. Eləyə bilər, səhər bunu cəmiyyətə desin. Cazə zikrəhu bezalik ində mən la ya'ləmu zalikə minhu. Məzluma icazəlidir ki, o zalimin ona elədiyi zülmü o şəxslərin yanında zikr eləsin ki, o şəxslər o zalimdən gələn zülmü bilmirdilər. Bu gəlsin, onların yanında aşkar eləsin, desin ki, o bu işləri gördü. Bu hökmdür. Mərhum şeyx buyurur, bu icazəlidir. Amma bunun dəlili nədir? Dəlili Qur'an-ı Kərimin bu ayəsini mərhum şeyx gətirir. Lizahiri qovlihi təala. Bunun dəlili Allah təbarəkə və Teala'nın bu ayəsinin zahiridir. Ayə bu cürdür. Bismillah. Və limən intəsərə bə'də zülmihi fəulaikə ma aleyhim min səbil innəməs səbilu aləl-ləzinə yəzlimunən nas və yəbğuna fil ərz bi qeyril haqq.
Və limən intəsərə burada intəqəmə mənasındadır. Yəni, və limən intəsərə bədə zülmihi. Əgər bir nəfər məzlum ola və məzlum olandan sonra bu şəxs intiqam ala, zalimdən intiqam ala, فَاُولَٰئِكَ مَا عَلَيْهِمْ مِنَ السَّبِيلِ. Onlara heç bir iqab yoxdur. Səbil, yəni iqab. مَا عَلَيْهِمْ مِنَ السَّبِيلِ. O şəxsə heç bir iqab, əzab yoxdur. اِنَّمَا السَّبِيلَ عَلَى الَّذِينَ. İqab yalnız o şəxslərədir ki, yəzlimunə nas. Onlar insanlara zülm eləyirlər və yəbuğuna fil ərs. Və yer üzünü gəzirlər beğeyril haqq. Haqsız olaraq. Haqsız olaraq yer üzünü gəzirlər və insanlara zülm eləyirlər. Allah cəzanı, iqabı onlara təyin eləyib. Nəinki o şəxsə ki, o zülm olub və intiqam alır. İndi burada məzlum, zalimin qeybətini eləyəndə elə bil ondan intiqam alır. Vaxtı ki, intiqam alır, Allah buyurur, o şəxsə heç bir eybi yoxdur, heç bir qəbahəti, heç bir günahı yoxdur, heç bir iqabı yoxdur. Və limən intəsərə bədə zülmihi. İndi burada da məzlum, zalimin qeybətini eləyir, elə bil ondan intiqam alır. Allah da bu ayədə buyurur ki, insan məzlum olandan sonra o zalimdən intiqam aldıqda ona heç bir əzabı yoxdur, heç bir günahı yoxdur. Və bu bir ayə. Bu ayə ilə mərhum şeyx istidlal eləyir ki, məzlum, zalimin qeybətini eləyə bilər. İkinci dəlil və qovluhu Teala, yenə də Allahın bu ayəsidir. Allah buyurur, Bismillah, la yuhibbullahu l-cəhrə bis-su minəl qovl illa mən zulimə. Allah sevmir ki, insanlar gəlsin, digərlərin haqqında pis sözlər desin. La yuhibbullahu l-cəhrə bis-su minəl qovl illa mən zulim. Allah sevmir, bəyənmir, istəmir. Gələsən başqalarının arxasıca pis sözlər deyəsən, illa mən zulim. Yalnız o şəxsdən istəyir ki, o məzlumdur. Yəni, bir nəfər məzlum olsa, zalimin dalıca pis söz deyə bilər, onun eyblərini aça bilər. Bəs bu ayədə sabit eləyir ki, məzlum zalimin qeybətin eləyə bilər. Fən təfsiril qummi, mərhum şeyx buyurur, bu ayə ki oxuduq, Qumminin təfsirində rivayət nəql olunub. Yəni ayə belə təfsir olunub. La yuhibbullah ən yəchərər rəcul bezzul və su və yəzlim. Yəni Allah sevmir bir kişi gəlsin, zülm eləsin, pis söz desin və gəlsin digərinə zülm eləsin. İlla mən, yalnız o şəxs eləyə bilər ki, zülmə, o məzlum olubdur. Burada buyurur ki, fəqət ətləqəlləhu ən yuarəzəhu bezzulm. Burada mütləq qoyubdur. Yəni, illa mən zulim, yalnız o şəxs ki, məzlum olub, o eləyə bilər, pis söz desin, zülm eləsin. Sadəcə burada buyurur ki, burada zülm mütləq qoyulubdur. Burada elə bil iki tərəfli zülm olur. Yəni, zalim zülm eləyir məzluma, məzlum da onun qeybətini eləyəndə ona zülm eləmiş olur. Bir zülmün qəbahəti var, digər zülmün qəbahəti yoxdur. Zalim məzluma zülm eləyəndə qəbahətlidir, amma məzlum onun qeybətini eləyəndə o da ona zülm eləyir, o qəbahətli deyil. Bu da ona görə buyurur ki, burada zülm mütləq olduğu üçün, burada iki zülm bir-birindən taarruz eləyir. Yəni, zalimin məzluma elədiyi zülm, məzlumun da onun haqqında elədiyi qeybət, o da zülmdür. Bəs burada iki dənə zülm bir-birinə nə olur? Taarruz eləyir. Yəni, Qumminin təfsirində belə tovcih olunub, belə izah olunub bu ayə.
Və ən təfsiril Əyyaşi ənhu əleyhissalam. Əyyaşinin təfsirində də bu ayə haqqında bir rivayət gətirib ki, Həzrət buyurdu, mən əzafə qovmən, əgər bir nəfər bir neçə nəfəri evinə qonaq çağıra, fəəsə ziyafətəhum, onların qonaqlığını pis eləyə, yəni pis bir qonaqlıq eləyə, fəhuvə mimmən zolim, bunlar o şəxslərdir ki, elə bil, fəhuvə mimmən zələmə, elə bil bu o şəxsdir ki, zülm eləyibdir. Fəla cunahə əleyhim fīmə qalu fihi, o qonaqlara heç bir eybi yoxdur ki, onlar gəlsinlər, onları dəvət eləyən o şəxsin haqqında sözlər desinlər. Çünki niyə onlar məzlum olublar? Yenidən oxuyuram rivayəti. Mən əzafə qovmən, bir nəfər bir dəstə insanı öz evinə qonaq çağıra, fəəsə ziyafətəhum, onların bu ziyafətini pis qərar verə, yəni pis bir ziyafət eləyə, fəhuvə mimmən zələmə, bu şəxs o şəxslərdən hesablanar ki, elə bir zülm eləyib. Fəla cunahə əleyhim, əleyhimin zəmiri gedir o qovma. O qovma heç bir eybi yoxdur ki, fīmə qalu fihi, fihi yəni o qonaqçıya, qonaqçının haqqında sözlər desinlər. Bu da belə bir rivayət gətirib Həzrətdən. Düzdür, buyurur ki, bu rivayətin tovcihə ehtiyacı var. Bu rivayət gərək izah oluna ki, burada bir nəfər ki, insanları qonaq çağıra evinə, fəəsə ziyafətəhum, bu əsaədən məqsəd nədir? Yəni, necə qonaqlığını pis eləyə? Bunun ehtiyacı var təfsirə. Ona görə də mərhum şeyx öz fikrini bu barədə bildirir. Gələn dərsimizdə inşallah onu oxuyarıq. Elhamdülillahi Rabbil aləmin.